Herkese selam. Bugün Reza 8. sınıf kitabından sayfa 150'de tapşırıqlara baxacaq. Yəni bunun 151 148 və 149-u bundan əvvəlki videoda yazmışdıq. İndi arxasını yazaq. Baxıraq 7-ci tapşırığa. Deməli, səhifə 150-dən 7-ci tapşırı baxacaq. Çünki bu ispatları yazmağa ehtiyac çoxdur. Yəni, onların özünüz müstəqil olaraq yerinə yetirir və araşdırmalısınız. Yazıq, baxıq 7-ci tapşırığa. Daha sonra 9, 10, 12-yə və yerdə qalanlara. 7-ci tapşırıqda şəkildə verilənlərə görə hansı üst bucaqların oxşar olduğunu demək olar. A bəndində B bəndisə uyğun tərəflərin nisbətini bərabər şərtini yazın. Ayın parçasının uzunluğunu tapın. İndi baxaq. Deməli, tərəf. Yəni, tərəf əlamətinə görə necə idi? İki üst bucağın uyğun olaraq iki tərəfinin nisbəti, hər tərəflərin nisbəti uyğun olaraq tərəflərin nisbəti bir-birinə mütənasibdirsə, bu üst bucaqlar oxşar üst bucaqlardır. Yəni, burada baxırıq, BM tərəfinin üst bucaq çəkək. BM. Bir dəqiqə, burada. Və MC 12 8 4 5. Deməli, burada baxırıq, böyük üst bucaqla kiçik üst bucağı baxaq. Burada bu kiçik ABM üst bucağı ilə ABC üst bucağının bir bucağı oxşar, ortaqdır. Ortaqdır və bərabərdir. Biz burada tərəf, bucaq tərəf və onlar arasında qalan tərəflərin nisbətlərini yazaq. Yəni, altının, yəni yazaq indi, BM-in AB-yə nisbəti. Birinci dəqiqə baxaq. Yazıq, BM-in uyğun tərəflərin nisbətləri bir-birinə bərabər olmalıdır. AB-yə nisbəti bərabər olmalıdır. AB-nin BC-yə nisbətinə. Aha, indi yerinə qoyaq. BM-in qiyməti 4-dür. 4-ün AB-nin qiyməti 6. 6-yə nisbəti bərabərdir. 6-nın deməli, 9-a nisbətinə. Bu bərabərlik doğrudur. Bucaq B-də orta olduğunu bilirik. Deməli, tərəf, bucaq, tərəf əlamətinə görə 3 bucaq A, B, M oxşardır. 3 bucaq C, B, A-ya. Bunun belə bu A bəndi olsun. A bəndidir. Uyğun tərəflərin nisbətini bərabərlik şəklində yazın deyil. Deməli, burada bunun arxasından yazmayaq. Yazaq təzən. B bəndində AB-nin CB-yə nisbəti bərabərdir, uyğun. Yəni, AB CB-yədir. Çünki böyük tərəfdə görürsünüz, bunlara böyük tərəfə uyğundur. Nisbəti bərabərdir. BM-in AB-yə nisbətinə BM AB tərəfinə uyğundur. Daha sonra AM-in C A-ya nisbətinə bu nisbətlər bir-birinə bərabərdir. İndi C bəndində AM parçasının uzunluğunu soruşur. Düzdür. Biz burada AM tapaq. AM burada. Deməli, istəsək və məlum olanlar hansılardır? A, B və M, B-lər məlumdur. A, C, B, C, B. C, B də məlumdur. Əslində, yazıq. 6-nın 9-a nisbəti,
Yəni AB-nin CB-yə nisbəti bərabər olsun AM-in CA-nın da qiyməti bərabərdir 12-yə nisbətinə. Buradan tənasüb qursaq bir dəqiqə alır AM bərabərdir 6/12 6/12 bölünsün. Hansısa qiymətini səhv qoyduq. Aha, doğru yazmışıq. 6/12 bölünsün 9-a. Bu da bərabərdə 72 bölünsün 9. Bərabər olur 8-ə. Deməli, x-imiz də bərabər oldu 8-ə. Daha sonra baxaq çalışma 9-da. Çalışma 9-da nümunə verib bizə. Nümunə uyğun olaraq digər verilənləri yerinə yetirməliyik. 9. Uşaqlar 8-ə onu nə üçün yazmadıq? Çünki 8-də isbatda bunu özünüz araşdırmalısınız, dəftərinizə yazmalısınız. Yəni, onu özünüz orada başa düşünməli, başa salmalı bir şey yoxdur. Aha, baxırıq, 9-cu nümunəni araşdırın. Verilənlərə görə üst bıçaqların oxşar olduğunu isbat edin və tələb olunan ölçüləri tapın deyir. Baxaq, birincidən şəkli biraz tez çəkək. Baxaq, T, K, İkiz. Aha, sonra burada bir xət. Belə. L, burada yazmaq, L, 6, 4, 12, P, M, bu qədər. İndi baxırıq. Biz dedik ki, düz xəttin kəsişməsindən əmələ gələn 4 bıçaq əmələ gəlir və bıçaqlardan belə deyib, bir tərəfdə duranlar qonşu olur və üst-üstə duranlar qarşı bıçaqlar olur, qarşı bıçaqlar bir-birinə bərabər olur. Bıçaq-bıçaq əlamətinə görə üç bıçağın iki bıçağı bir-birinə bərabərdirsə, üç bıçaqlar oxşardır, uyğun bıçaqlar bir-birinə bərabərdirsə, üç bıçaqlar oxşardır. Və buradan görə, əgər bunlar bir-birinə bərabərdir və bu üç bıçaqlarının, digər bıçaqlarından biri bir-birinə bərabərdirsə, yerdə qalan bıçaqlar, bıçaq da bir-birinə bərabər olacaq. Biz buradan x-i tapmaq üçün, deməli, x-i tapmaq üçün mütənasibdən istifadə edək. Yəni, x-in 12-yə nisbəti, baxın, 2 xətli bucağın qarşısına duran burada x-dir. Burada isə 12-dir. X-in 12-yə nisbəti bərabərdir. Daha sonra 3 xətli bucağın qarşısında duran bu üst bucaqda 4-dür, digər üst bucaqda 6-dır. Yəni, 4-ün 6-ya nisbətinə. Buradan isə tapırıq, x bərabərdir 12 vurulsun 4, bölünsün 6, bu da bərabərdir 8-ə. X-i tapdıq ki, x-imiz də 8 olur. Keçək ikinciyə, baxaq, 9-cu çalışmanın ikinci bəndinə. İkinci bəndində şəkli çəkiləsə olsaq, çəki, verilən şəkli. 12-dir bura. 16. R. S. Bura 2. Bura 20-dir. Ümumi. Q. P. Baxaq, indi. Bura 20-dirsə, ümumi 20-dirsə, bura isə 20 çıxaq x-dir. İndi baxırıq. Bizə başda deməli, bu başdakı bucaq hər iki üst bucağın ortaq bucağıdır. Yəni, Q, R, S və Q, P, buna yazmışıq, T üst bucağının ortaq bucağıdır. Burada iki burada R, S və P, T tərəfləri bir-birlərinə paraleldir. İki paralel düz xəttin üçüncü düz xəttlə kəsişməsindən əmələ gələn bucaqların qaydasına istifadə etsək, onda bu tərəf, bu bucaqlar bir-birinə bərabərdir və üst bucağın iki
Deməli, R, Q, S üç bucağı ilə P, Q, T üç bucağının bir bucağı ortaqdır. Qalan digər bucağı bir-birinə bərabərdirsə, yerdə qalan üçüncü bucaq da mütləq bir-birinə bərabərdir. İndi transportdan istifadə edək. Bir xətli bucağın qarşısına duran kiçik üç bucaqda 12-dir. Böyükdə isə 16-dır. Yazıram. 12-nin 16-ya nisbəti birinci kiçik üç bucaqdan başladığımız üçün ikinci şərti yazandırıq kiçik üç bucaqdan başlayırıq. 20 çıxaq x-in deməli x-ə nisbətinə. Burada yazırıq. 12 ikiz bərabərdir 16 vurulsun 20 çıxaq x-ə. Buradan 3x bərabərdir 80 çıxılsın 4x-ə. 7x bərabərdir 80-ə. X də bərabərdir 11 tam 7-də 3-ə. Deməli bizdən isə x-i istərdi. Keçək növbətiyə. Deməli uşaqlar burada səhv etmişik. Daha düzgün mən səhv etmişəm. Burada x-ə bölmə yox. 20 çıxaq x-in böyük bucağın həmin tərəfinə, yəni 20-yə. 3 xətli bucağın qarşısında duran tərəfi 20-dir. Ona görə 20-yə nisbətini yazmalıydıq. Yazdırdım 240 bərabərdir 16 vurulsun 20 çıxaq x. 240-ı 16 xisal gedir, qalır 15 bərabərdir. 20 çıxaq x, x də bərabərdir 5-ə. Yəni, st tərəfi bərabərdir 5-ə, cavab 5-dir. Mən hesablamada daha düzgün nisbətdə səhv götürmüşük. Daha sonra baxaq 3-cüyə. Üçüncüdə. Deməli, şəkil çəkək. Bu perpendikulardır. Hər ikisi bura 40. S bir xət. 32. Altı. A, D. İndi isə baxaq. AD tərəfini biz digər düz bucaqlı bucaqdan tapa bilərik. AD bərabərdir. Çünki altında 440-ın kvadratı çıxaq 32-nin kvadratı. Yəni, kök altında 1600 çıxaq 1024. Buradan da bərabərdir qalır kök altında 576. Bu isə bərabərdir 24-ə. İndi buranı tapdıq 24. Baxırıq bir də. Bizə bu bucağı oxşar verdi. Düzdür. Və bir də bu bucaqlar bir-birinə bərabərdir. Bucaq-bucaq əlamətinə görə bucaqların iki bucaqlar bir-birinə bərabərdirsə, digər bucaq həm də ki düz bucaqlı bucaq qaydasına görə, yəni bunlar bərabərsə, digər bucaq da mütləq bir-birinə bərabərdir. İndi yazaq. Deməli, iki xətli, 90 dərəcənin qarşısında birinci üç bucaqda, bura birinci üç bucaq olsun, bura ikinci üç bucaq olsun. Birinci üç bucaqda 90 dərəcə bucağın qarşısında durur 3x çıxaq 6 tərəfi, x çıxaq 6 tərəfinin nisbətini, 40-a nisbətini bərabərdir. X toplu 6, yəni bir xətli bucağın qarşısında durur x toplu 6-nın 24-dən nisbətini götürək. Buradan baxaq. 72 çıxaq 144 bərabərdir 42 topla 240. Dən baxırıq həll isə x bərabərdir 12 alınır. İndi bizdən AB tərəfini və BD tərəfini. AB tərəfini 300 3-ün yerinə qoyuram. X-in yerinə qoyuram 12. Çıxaq 6, bərabərdə 36-dan 6 çıxanda qalır 30. 30 və BD tərəfində isə x topla 6, yəni 12 topla 6, bərabərdə 18-ə. Cavab 30 və 18. Keçək 4-cüyə. 4-cüyə baxaq. Deməli, indi baxaq 9-un. 4-cü variantına.
Dördüncü şəkillər çəkmirəm burada. Deməli nisbətlər götürək. Belə çəkək, balaca bir şəkil. Bıcaqlar gedir. Burada iki bıcaqdır. Burada iki xətli bıcaq, daha doğrusu burada bir xətli. Burada bıcaq-bıcaq əlamətinə görə, əgər iki bıcağı bir-birinə bərabərdirsə, bərabərdirsə, deməli bu üst bıcaqlar oxşardır. Onda bu bıcaqlar da bir-birinə bərabərdir. Deməli, burada baxaq. Deməli, 3Y topla 2Y. 3 xətli bıcağın qarşısında duran birinci 3 bıcaqdan 3X topla 2Y-dir. 3X topla 2Y-in 14-ə nisbəti 14 niyə 14? Çünki digər 3 bıcaqda 3 xətli bıcağın qarşısında duran tərəf 14-dür. 14-ə nisbəti bərabərdir. Bərabərdir. 24-ün 16-yə nisbəti. Bu isə məlum olanlardır. Ona görə 24-ün 16 yazıq. Bərabər. Bizə elə 3x topla 2y-in qiyməti lazımdır. Yəni, th. Buradan yazırıq. 3x topla 2y bərabərdir. 24 vurulsun 14, bölünsün 16. Bu isə bərabərdir 21-ə. Th. Daha sonra 3x topla y. Bu isə hk-dır. Hk tərəfli bir daha naməlumdur. Bizdən də bunu istəyir. Yenə baxırıq ki, bir xətli bıcağın qarşısındadır. Ona görə axtarıq kiçik çoxda bir xətli bıcağın qarşısında duran tərəfi. Yəni 9 bərabərdir. 9-a nisbəti bərabərdir. Məlum olanları yazıq. 24-ün 16-ya nisbəti. Buradan alınır ki, 3x topla y bərabərdir 24 vurulsun 9 bölünsün 16 da bərabərdir 13 tam 10'da 5. Deməli, bu da qiymətlərim. Daha sonra baxaq 5-ciyə. 5-ci də 2 düz bıcaqlı üç bıcaq verilib. Yalnız birbirinə oxşardılar, ancaq bərabər deyil. Yəni, baxaq, qiymətlərini yazaq. 20, S, A, B, X topla 8. Bura 68-dir. Təzi məlum olanı yazmaq. Bura 22-dir. Onda buralar 68. Və digəri bir də 22-dir. Onda buralar nə? 68. Çünki bu 90 dərəcədir. İndi nisbətləri yazaq. Topla 2, F. Belə, hamısını yazdıq. Yazarıq. 20-nin 90 dərəcə bıcaq qarşısına duran 20-dir. Birinci üç bıcaqda X topla 8-ə nisbəti bərabərdir. 12-nin X topla 2. Yəni 12 hardadır? Baxırıq. 68 dərəcə bıcaq qarşısında 12 durur. Burada isə 68 dərəcə bıcaq qarşısında X topla 2 durur. X topla 2-yə nisbətini bunu həll edək. Olur 22-z üstə gələk. 40 bərabərdir. 12-2-z üstə baxırıq. Deməli, 12-2-z topla 96. 8-2-z bərabərdir 56-ya. X-də bərabərdir 7-yə. Burdan baxırıq, DB-nin X-in yerinə 7 qoysaq, DB bərabərdir 7 topla 8 bərabərdir 15-ə. CB isə bərabərdir 12 topla 7 topla 2. CB. Ümumi 12 topla 7 topla 2 də bərabərdir 21-ə. Daha sonra 6-cıya baxaq. 5-cini də yazdıq. Baxaq 6-cıdan. Şəkil çəkmirəm. Bir də orada nə də çəkək. Baxaq. Burada 3 xətlidir. Bu böyük 3 bıcağın bir xətlisidir. Böyük 3 bıcağın bir xətlisidir. Hop da
Böyük bıçağın bir xəttlisi götürək və kiçik bıçağın 3 xəttlisi olacaq. Burada 2, 2 stopla 1. Burada bir xəttli, burada isə geridə qalan isə olur. Böyük bıçağın 3 xəttlisi. Deməli nisbəti yazırıq 6-nın 2 kız çıxaq 1-ə. 1-ə nisbəti bərabərdir onun 2 kız üstə qalır 1-ə nisbəti. 12 2 üstə qədər 6 bərabərdir 20 2 çıx 10 x bərabərdir 2-yə. Və CD bərabərdir 2 vur 2 çıx 1 bu da bərabərdir 3. DH bərabərdir 2 vur 2 topla 1 bu da bərabərdir 5-ə. İndi baxaq opsiya tapşırıqlarımıza. Deməli baxaq 10-cu tapşırığımıza. Burada verilənləri yazdıq. Burada birinci baxaq. Bizə deməli AB-nin uzunluğunu verib 6 cm. Bura əgər 6 cm-dirsə, paralelogramdan bilirik ki, ABCD paralelogramdan bilirik ki, CD tərəfi də 6-dır. Ümumi tərəf 6-dır. Bura x yazdıq. Bu tərəf x-dir. Bura isə onda olur 6 çıxaq x. Bir də bucaqlarını bilirik ki, paralelogram qarşı bucaqları bir-birinə bərabərdir. Burada baxarıq. Böyük A, B, Y üst bıçağı və A, D, Y, A, B, burada F olmalıdır. A, B, F üst bıçağı və A, B, F üst bıçağı və A, D, Y üst bıçağın oxşarlığına baxa bilərik. İndi tərəf bıçaq tərəf əlamətinə görə baxarıq. Burada uzun tərəf 9-dur. Burada isə uzun tərəf 12-dir. Burada niyə uzun tərəfin 9 olduğunu bildik? Çünki 6 çıx x-dir. İndi nisbətlərini götürək. Yəni, uzun tərəfin uzun tərəfə nisbəti, kiçik tərəfin qısa tərəfin qısa tərəfə nisbətinə bərabər olmalıdır. Yəni, 12-nin, bura 12-dir bilirik ki, 12-nin 9-a nisbəti bərabərdir 6-nın 6 çıxaq x-ə nisbətinə. Buradan yazırıq, 72 çıxaq. 12 x bərabərdir 54. X də bərabərdir 18 bölünsün 12. Bu da bərabər olur 1,5. Yəni CY bərabərdir. CY bərabərdir 1,5. Onda isə bura olur 6 çıxaq 1,5. Yəni YD də bərabər olur 4,5-ə. Baxaq növbəti tapşırığımıza.